Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Aznews televiziyasının efirində xəbərləri izləyirsiniz. Studiyada isə sizinlə mənəm Aksana Cəfərova. Anonslar var. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan işğala son qoyub. Əli Rza Fərşidən səsli mesaj var. İranda koronavirus böhranı davam edir. İndi isə ətraflı. Azərbaycan müdafiə hüququndan istifadə edərək işğala son qoyub. Qafqazda sabitliyi baxımından yaxın keçmişdə önəmli addımlar atılıb. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Birləşmiş Millətlər Təşkilatında çıxışı zamanı deyib. Onun sözlərinə görə Azərbaycan müdafiə hüququndan istifadə edərək işğala son qoyub. Azərbaycan qanuni müdafiə hüququndan istifadə edərək Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının illərdir əməl olunmayan qərarlarını həyata keçirməklə öz torpaqlarındakı işğala son qoyub. Qafqazda davamlı sülhün adına yeni fürsətlər üçün pəncərələr açılıb. Tərəflərin atacağı bütün müsbət addımları dəstəkləməkdə qərarlıyıq, deyə o qeyd edib. Güney Azərbaycanın tanınmış milli mədəni fəalı Tehran zindanında yeni təhsil ili, eləcə də pərvəndəsi ilə bağlı səsli mesaj göndərib. EYT-yə gələn bilgilərə görə milli fəal mühəndis Əli Rıza Fərşi yeni təhsil ilinin başlanmasına habelə İran təhlükəsizliyi gücləri ilə məhkəmə sisteminin onun haqqında ədalətsizcəsinə davranışından telefon vasitəsilə danışıb. Həmin səsləri təqdim edirik. Ulu Tanrının adı ilə İran İslam Cumhurluğunun yargı sisteminin devrim məhkəmələrinin yargıcılarının ədalətsiz və zülm ilə yargılamağına, özəlliklə milli, etniki və dil azınlıqlarının haqlarını savunan Azərbaycan türklərinin milli, mədəni və ana dili çalışqanlarının yargı dosyalarında üz verən yargılamalara qarşı və İran İslam Cumhurluğunun 43 il bəyliyində və hakimliyində İran İslam Cumhurluğunun ana yasasının 15-ci əslinin 2-ci bölümündə yazılan eğitim və örgətin baxanlığının baxımı altında olan mədrəsələrdə İran etniklərinin ədəbiyyatının örgətiminin görülməməyinə qarşı və Azərbaycan yurdu və İranın gözətləməyindəki Ələhvaz, Kürdistan, Bəlucistan, Loristan, Ləkistan, Qaşqayur, Türkəmənsəhra kimi başqa milli etniki yurdulara və xalqlarına qarşı hakimliyin ədalətsizcə və insafsızca mənfi təbizlərinə və ayrı-seçkiliyinə və güc və varın İranın orta məntəqələri adlanan yerlərdə və yerlilərində toplandığına qarşı və Böyük Tehran türməsi ya başqa türmələrdə bir ilə yaxın ya daha çox təklifsiz və düz vəsiqə qərarı istənilməzdən və tutuqlananları məhkumlardan ayrı saxlama qaydasını saymazdan tutuqlama qərarı və hükmü ilə dustaqlananların etisab və etiraz etmələrini dayaq və Böyük Tehran türməsinin ikinci sayılı türməsinin özəlliklə əmniyyəti siyasi bəndi adı ilə adlanan və tanınan bəndinin və məhkumları suç türü əsasında ayrı saxlama qaydasını saymazdan bir yerə toplayan qərəntinə bəndinin pis yaşam durumuna qarşı qənd xəstəliyinə rəğmən yeni örgətim ilinin başlanmağı münasibətinə görə və Türk dil və ədəbiyyatının İran məktəblərində örgətilməməyinin sürülən sürətinə görə 1400-cü gün ilinin mehr ayının birindən 3 günədək yemək etisabı edib bütün yoldaşlardan və tanışlardan və bütün kimsələrdən ki, mən və mənim kimi dustaqlara dayaq olub ürək yandırmaq istəyirlər, biz dustaqların sorunlarını ölkə hakimlərinə və İran və dünya insanlarının qulağına çatdırmağa çağırıram. Sağ olun. Yekənli Fərşə Əlirza 1400-cü gün ilinin Zumar ayının 31-i Böyük Tehran türməsinin əmniyyəti siyasi adlanan bəndi. Sepahın Azərbaycan Cumhuriyyəti sərhədinə qoşun yeritməsinin sirri açılıb. Ayrıntılar sujetdə.
Sipah ən böyük uyuşturucu kartelidir. Azərbaycan Cumhuriyyətinin Biləsuvar gömrüyündə yarım ton heroinin ələ keçməsindən sonra Sipahın quru qoşunları güc nümayişi üçün Aşura 32 leşkərini Azərbaycanla sərhədə ezam edib. Sipah Araz çayı boyunca Azərbaycan sınırına qoşun göndərilməsinin səbəbinin Azərbaycan sərhədində İranlı sürücülərin incidilməsi olduğunu bildirmişdi. Amma Azərbaycan gömrüyünün İran yük maşınından 527 kilogram heroin tapılması ilə bağlı məlumat yayılmasından sonra Sipahın niyə qoşun çəkməsinin əsl səbəbi üzə çıxıb. Dünən də xəbər verdiyimiz kimi sübut olur ki, Gorus-Qafan yolunun Azərbaycan hissəsində keçməkdə yayılan İranın yük maşınları əslində 300 dollar keçid pulundan ötəri yox, müxəttir maddəli yüklərinin dərdindən sağlam yoldan keçmək istəmirlər. Qeyd edək ki, bir neçə gün öncə Hindistan polisi İranın balıqçı gəmisini 1.5 və 2.5 milyard rupiya dəyərində heroinlə və 7 İran vətəndaşı ilə birlikdə bu ölkənin Gucarat sahilində həbs edib. İsrail Xarici İşlər Vəzirliyi çərşənbə axşamı günü İbrahim rəisinin Birləşmiş Millətlər Təşkilatı Baş Məclisindəki onlayn çıxışına təpki verərək deyib ki, İran yaxın şərqdə sülh üçün açıq, aşkar və təcili təhdiddir. İsrail Xarici İşlər Vəzirliyindən verilən açıqlamada deyilir ki, İbrahim rəisinin başçılıq etdiyi İrandakı yeni dövlət və vəzirlərinin bir çoxu 40 ildən artıqdır İran vətəndaşlarına zərər verən, terrorizmi təşviq edən və maliyyələşdirən və bütün yaxın şərqdə sabitliyi pozan ifratçı şəxslərdir. Vəzirlik rəisinin yalan və bədbinliklə dolu çıxışı ilə uluslararası birliyi aldatmağa davam etdiyini bildirib. Uluslararası birliyi İran hökumətini qınamalı və bu ifratçıların atom imkanları əldə etməsinin qarşısını almalıdır. İran Prezidenti İbrahim rəisi Birləşmiş Millətlər Təşkilatı Baş Məclisinin 76-cı toplantısındakı çıxışında deyib ki, İran Amerikaya güvənmir. Eyni vaxtda New Yorkda keçirilən Birləşmiş Millətlər Təşkilatı Baş Məclisində Amerika Prezidenti Joe Biden bildirib ki, Amerika İranın atom silahı əldə etməsinin qarşısını almaq öhdəliyinə bağlıdır. Öğrenciler üzrə qurumun müşavirə və sağlamlıq bölməsi başqanı öğrencilerin üçdə birinin koronavirus dövründə bir neçə ailə üzvünü itirdiyini deyib. Məcid Səffariniya çərşənbə axşamı günü habelə bildirib ki, bu bilgilər 19 min öğrencidən alınan amarın nəticəsidir. Onun sözlərinə görə danışqaların məhdud şəkildə və tədricən yenidən açılması Elmlər Vəzirliyinin gündəmindədir. Elm, Araşdırma və Teknoloji Vəzirliyinin son rəsmi amarına görə 1398-ci ildə ölkədə öğrenci sayı təxminən 3.4 milyon idi və Səffariniyanın dedikləri doğru və dəqiq olarsa, İranda korona qurbanlarının gerçək sayı rəsmi rəqəmlərdən qat-qat çox olduğunu göstərir. Azərbaycanın dəvəti ilə Türkiyə və İranın Araşdırma Mərkəzinin nümayəndələri Bakıya gəlib. Uluslararası Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev qeyd edib ki, İranla Azərbaycan arasında müəyyən gərginlik görünür. Amma üçlü formatda olan müzakirələr bundan öncə planlaşdırılmışdı. Hesab edirəm ki, yalnız araşdırma mərkəzlərinin platforması arada olan çatışmazlıqların müzakirə edilməsi üçün məqsədə uyğun yerdir. Məqsəd 2-ci Qarabağ savaşından sonra yaranmış jeosiyasi vəziyyəti bölgədəki yeni şəraiti müzakirə etməkdir. Nəqliyyat layihələri ilə başqa layihələr də burada danışılacaq. Dəyərli tamaşaçılar, bu saata bizdən bu qədər. Yenidən görüşmək ümidi ilə hələlik.